Son illər qlobal istiləşmə səbəbindən dünyada, o cümlədən ölkəmizdəki su hövzələrində suyun səviyyəsi qismən azalıb. Proses davam etdiyindən gələcəkdə əkin sahələrinin suvarılmasında çətinliklər qaçılmaz da ola bilər. Buna görə də əlaqədar qurumlar indidən qabaqlayıcı tədbirlər görür. Daha ətraflı sıradakı sujetdə. Mingəçevir dəryəçasında hazırda suyun səviyyəsi 68 metr 8 santimetrdir. Bu, su ambarının istismarda olduğu illər ərzində ən minimum göstəricidir. Ona görə də yaz, yay aylarında yarana biləcək su qıtlığını aradan qaldırmaq üçün Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən Yuxarı Şirvan kanalının su gətirici məcrasında təmizləmə, dərinləşmə işləri aparılır. Burada demək keçən ilin oktyabr ayından başlayaraq işlər başlanmışdır. Hazırda yekunlaşma üzrədir. Belə ki, biz planlayırıq ki, hardasa ayın 5-i, 6-sı burada suyu birləşdirək, yəni ara kəsməni götürək, buranı məzraya suyun verilişini təmin edək. Bəli, biz bununla gözləyirik ki, müəyyən kanalda belə deyək ki, suyun artmasına qismən nail olunacaq. Qeyd edək ki, Yuxarı Şirvan kanalının baş qurğusuna su ötürən kanalda artıq dərinləşdirmə işləri yekunlaşıb. Dəryəçanın içərisinə doğru isə 1430 metr yeni məcra da qazılıb. Bundan əlavə, yeni çəkiləcək kanalın 4000 metrlik hissəsinin yatağı da hazırlanıb. Ümumiyyətlə, Yuxarı Şirvan kanalında suyun miqdarını artırmaqla yanaşı, həm də su itkisinin qarşısının alınması üçün də tədbirlər görüləcək. Biz Yuxarı Şirvan kanalının yeni su gətirici məzrası ilə Mingəçevir su anbarının birləşdiyi yerdəyik. Burada tamamlama işlər gedir, texnikalarımız işləyir. Bir neçə gündən sonra arada olan torpaq götürüləcək. Yuxarı Şirvan kanalı hesabına 125.555 hektar əkin sahəsi suvarılır. Kanal Mingəçevir su anbarından başlayıb bölgənin 9 rayonundan keçir və həmin rayonlarda əkin sahələrinin suvarılmasında əsas su mənbəyi hesab olunur. Samir Quliyev, Şahmurad Məmmədov, Səmaya Quliyeva, Ruslan Həsənov, xəbərlər.